Meryem Arık kızı. 1997 ilde benim evimi söktüler. 10 ildir ben orada zähmet çekirdim. Yoldaşım onkoloji xəstəydi. Bağ yaratmışdıq, məhləmiz, bağımız, bostanımız. 18 dənə qoz ağacı. Sonra mən Azərselin həyətinə getdim. O qoz ağacından orada ikisi qalmışdı. Çox sonra. Bu qədər əziyyətin qabağında bir otaqlı evimiz, içinin kuxunası, hamamı, tualeti, hər şey. Hər insanın yaşamağa lazım olan nə varsa hamısı vardı. Bizim evimizin yerini Azərselə sattılar. Sattılar. Bizi vəhşicəsinə döydülər, attılar küçüyə. Yoldaşım onkoloji xəstə idi. Kim döydü? Ona da baxmadılar. Kim döydü sizi? Milislər. Çingiz Məmmədov. Yasamal rayonun rəisi mavini idi. Çingiz Məmmədov. O SS idi. O Azərbaycanlı döyüldü. Yoldaşımı döydülər, döyəndə mən rəl attım. Onda da cavan idim. Məni sürüdülər, apardılar şöbəyə. Şöbəyə apardılar. Mən qorxmadım. Ona görə ki, mən nə qalmışam ki, qorxam. Nəsə, mən axşamadan saxladılar, məni buraxdılar. Mən o cür dəhşətli işlərdən keçmişəm. Sizin torpağınızı, evinizi kim aldı sizdən? Bizdən Bakı Şəhər İcra Hakimiyyəti aldı, sattı da. Nədir? Azərselə. Azərselə. Azərsel də dünyada ad çıxartmış. Bütün kapitalist ölkələrində şirkəti olan böyük bir qurumudur. Hamısı onun əlində idi. Varı devləti dünyadan aşmışdı. Deyir ki, burada biz getdik, baxdı, orada insan yaşamırsın. Sizə təzminat ödənildi mi ondan bağlı? Heç bir köpük də. Sən görmədin orada 17 yaşayırdı, sən deyirsən, burada insan yaşamırdı. Niyə mənim halallığımı vermədin, niyə mənim ölümün pulunu vermədin, məni saldın küçələrə. Biz məhkəmiyə verdik. Gəldi bizim, vəkil gəldi bizim həyətimizə, mənim imin həyətimdə hakim. Gəldi orada şey keçirdi, məhkəmə oldu. Heç bir şey, heç nəyə kömək olmadı. Cənab Prezident, səndən xahiş edirəm. Millətin dərdi ilə, səri ilə maraqlan. Mən 12 nəfər ailə üzvüm var mənim. İçində 2 dənə, ikinci qrup əlil var, 2 dənə şəkər xəstəsi var. Mənim köməyimə gəlir, mənə kömək edin. Mənim haqqımı verin, mənim haqqım olan şeyi mənə verin. Azərbaycana bütün nazirlərə, bütün güc strukturlarının hamısına məktub gedib ki. Cavab nə olur? Heç bir şey. Mənim haqqımı verin, mənim mana düşən haqq nədirsə onu verin. Mən bu 12 baş ailə üzvü saxlayıram. 12 nəfər ailə üzvü. Hər yerə yazmışam, vermişəm. Heç bir kəs mənə kömək eləmir. Hər bir şeydən ötəri. Bütün Azərbaycan məhkəmələrinə müraciət elədik, məhkəmə keçirdik. Heç Azərbaycan çoxuna sahib gəlmədi də. Bu qədər qansızlıq, bu qədər əclaflıq ola bilməz. İnsandır hamı. Hamının ehtiyacı var, hamının haqqı var. Hamını deyirsən ki, gəldin orada, 9 ay sən orada iş apardın, söküntü elədin. Ministərin eşalonla töktün ora. Görmürdün o boyda ağaçları olan bir yerdə. Nətər insan yaşamır və o ağaçlar nəyə umut edir? Hər şey varıdır, hər şey yaşayış varıdır, hər bir zəhmət varıdır. Ancaq bizi zəhmətimizi ələ götürmədilər, bizim haqqımız olanı vermədilər.